Salam əziz izləyicilər. Laçın dağlarından təkrar salamlayıram sizlər. Bugün sabah hava günəşli, açıq, xoş olmasına baxmayaraq günortadan sonra hava yenə qarışdı. Leysan başladı. Minkənd istiqamətindən Şəlvədərə istiqamətindən leysan yaxınlaşır. Artıq bir saatdan çox ki, bax, görünən yerlərdə leysan gedir. Şimşək çaxır, göy gürültüsü dayanmadan davam edir. May ayı bütöv demək olar ki, yağışlı, yağmurlu keçib, leysandan keçibdir. Çaylarda su artıb, sellər olub, çox yerlərdə körpüləri yuyub, dağıdıbdır. İndi də davam edir. Dağlara olan köç yağışlara, leysana görə ləngiyir. Arı təsərrüfatına çox ziyan dəyir bu yağışlar baxımından. Yağışların ucbatından təsərrüfatlara ciddi mənada ziyan dəyir. Bir neçə gün oldu. 3 gün demək olar ki, gün oldu. Çox ümidləndik ki, yağışlar azalacaq, yağışlar kəsəcək. Ancaq yenə də leysanlar davam edir. Təxminən 10 dəqiqə bundan öncə buralar bu ağ yağış yağan yer açıq aydın idi. Yağış yox idi orada. Bu tərəflər açıqdı. Bu tərəflərdə demək olar yağış yoxdur. Amma bu tərəfdən yağış süzə-süzə gəlir, aydın görsənir. Təxminən hava məsafəsi ilə 2 kilometr qalıb yağışın bizə çatmağına. Göründüyü kimi yağış artıq bizə çatmaq üzrədir. Yağış yox, daha doğrusu ona leysan deyək. Süzə-süzə, yavaş-yavaş leysan gəlib yaxınlaşır bizə. Çox maraqlıdır. Buludlardan yağış necə süzür? Öz yükünü tutmuş, ağırlaşmış buludlar artıq saxlaya bilmir suyu. Yağış süzür aşağıya doğru. Bu görsənən qarşı iki tayda arı təsərrüfatı var, böyük. Bu yağışlı hava onlara çox ziyan vuracaq. Təxminən 1-2 dəqiqədən sonra burada da artıq leysan gedəcək. Biz birbaşa fırtınanın episentrindən. Bu yaxşı olmadı. Dolu maşını pisikinə qoyacaq. Fırtına yaxınlaşır, sözün həqiqi mənasında fırtınanın ortasındayır. Elə bir fırtınaya düşməmişdim. Həm dolu, həm yağış, külək. Həqiqi bir fırtınanın ortasına düşmüşük. Küləyin sürəti o qədər çoxdur ki, maşını demək olar ki, yerləyir. Sağa-sola yırmalıyır maşını. Bu istiqamətdə aşağıda iş yoldaşlarım aşağıdadır. Bunların gözləyirəm ki, tərpənəm buradan çıxan. Bir neçə dəqiqənin içində göllər əmələ gəldi ətrafımda. Dolu kəsmək üzrə, dolu kəsdi, ancaq yağış davam edir.